Bir uşaq var ki, hər şeydən iyrənir. Allah Allah. Görüm heç məndən münasibəti necə olur. Bəhbə, bu nə yaraşıqlıdır belə. Bilsəydim, bugün xüsusi geyinib keçinərdim bu kavalerin yanında. Yaşıl, qara, xoş gəldin. Bir dənə sual verim düzündür. Aha, hazırlaşır ikincini dötməyə. Yaxşı, buyur. Bir dənə. Atalar üçdən deyib. Atalar üçdən deyib. Ox, ox. İndi bir sual verim düzün cavabdır. İyrənmədin ki öpərkən. Halasından iyrənməz. Artıq müalicə başladı. Amma başqa hər yer şeydən iyrənir. Uşaqdır, deyil mi, nənəsi? Nəyisə verirsiniz? Mikrofon var. O bilir də kimi öpmək lazım. Hər şeydən. Anam mən. Nənəsi deyir ki, hər şeydən iyrənir. Məsələn, əlinə bir yemək verirsiniz. Lalə xanım, ona biz heç nə verə bilmərik. Heç nə? Ona mən özüm hər bir şeyi mən pişirirəm. Aha. Ancaq nənəsinin yeməklərindən. Bax, anasının da nənəsinin yanına gedir, daha ana nənəsinin. Aha. Həyatı boyu ondan heç nə alıb yeməz, nə yaxın getməz. Deyir, istəmirəm, sənin o barmağındakı üzüyü çıxart, qoy biraz yeri yaxşı olsun, mən səndən yemək alıb yeyərəm. Can. Onu da istəmir. Həqiqətən, böyük problem, belə yaşamaq çətin olar. Amma mən Zauru min budaq olsun istəyirəm. Zaur həyatın ən xoşbəxt balalarından olsun. Çünki Zaur elə bir oğul adı daşıyır ki. Bu anamızın saçları niyə ağdı? Niyə qara örpəklidir? Bəli, o şəhid əmisinin adını daşıyır. Allah onu min budaq etsin. Sağ ol. 30-40 üstə bitər. Qurban olun sizə. Bu bilirsən mi? Hara gedir, heç kimin evində heç nə yemir. Oğlum bunu toy məclisinə də aparır, ad gününə də aparır. Ondan hər yerə aparır ki, biraz açılışsın, bəlkə nəsə yeyə bilə. Dilinə də vurmaz. Heç nə, bircə qazlı sudan başqa, bir də kalpasa zadiyyə. Oradan Slavyankadan qazlı su gətirin, iki dənə, mən ona hədiyə eləyəcəm. O bir məndən iyrənmədi, bir də bilirəm ki, narın çıxalasından heç vaxt iyrənməz. Başına döyür, nervlidir. Məktəbdən gəlir narın çıxanım, sizə qurban olun. Ay, sağ olun, ən doğru müraciət, ona deyin hamısını. Bax, elə bil otururuq stolun başında, kuruqlayacaq, bax, 5 dəqiqə bir yerdə dayanmır. Deyirəm, otur da, deyir, oturacam da, dayan. Oturacaq. O 5 dəfə eləmək sayırsan eləyəndə, rəqəm sayırsan. Necə məmnun qulaq asır onun haqqında danışılır, necə razıdır. Deyir ki, özünün boş qabı var. O boş qabı gəlməsə, özü gedir, o boş qabını gətirir, yeməyini ona qoyur. Siz o zaman yol çıxarkən o boş qab sizlə olmalıdır. Stəkanı da elə ayırmışsınız. O boş qabı kesən... Belə yaşamaq çətin olar, İnarın xanım. And olsun Allaha. İnanırsan, Lailə xanım, oğlum gəlir, adicə... Tamaşaçılar, ekspertlər, sizə qurban olun. Adicə kartoşka qızardıram, evdir. Sevirsən, apararsan, bol-bol içərsən. Bu dəqiqə 60 yaşı var. Hələ də o ayaq yoluna gəlində əllərini 2 saat imamı çıxmır. Anar bəlim, bugün nənəsi gil üçün çətindir bu titizlik, bu iyrəmə. Bəli, zaman keçəcək, onun özü üçün çətin olacaq. Narıçman, bunu necəsə aradan qaldıra bilirik mi? Bilmir nə ariyə, gəlir, birdən yanılır. Onun boş qabından bir dilim kartoşka götürür, ağzına qoyur. O boş qabı qıraq eləyir, deyir, mən yemirəm. Ayata, Allah haqqı doydum. Bu nə vaxtdan var, anam? Yox, o kalpasanı doğrayaq, qoyaq. Kimsə də ondan götürsə, onu yeməyək. Danışqan, bu iyrənməklik bir... Çox iyrənir, ay, anam, mənim, sizə qurban olun. Biz bunu aradan qaldırıb. Qabağında bilsən, uşaq kimi nə qədər ağlamışam. Yazıq nənə, deyirəm, bu çörəyi mən pişirirəm. Bu yeməyi mən pişirirəm. Yanılıram, birdən bu qisməti götürüb, qırır qori, onu mən götürüb, boş qava qoyanda. Anar məlumu boş qava qıraq eləyir, deyir, yeməyəm. Anam, narahat olma. Anam, nə vaxtdan Məktəbə zatda getməmişdən qabaq, heç çox... Uşaqlığından belədir, hə? Uzun illərdir bundan əsr. 3-4 yaşından da o da. Nədir yolu yöntəmi? Bizim inşallah ki, Gəncə filialımıza yəqin ki, götürəcəyiz. Görən boydan gəlmişsiniz. Gəncə filialımızda terapiya görəcəyik. Ümumiyyətlə, obsesiv-kompulsiv pozuntu dediyimiz narahat fikirlərin davranışa əks olunmasıdır. Onun beyninə elə gəlir ki, o çikləndi. Ona kimsə kartofundan götürdüsə, məsələn, atası və ya əl dəydisə, nəsə
doğrandısa və ya ona görə də stəkanını, boş qabını ayrılır. Hə. Və bu getdikcə ünsiyyətə də təsir eləyir. Bu təkcə yeməklə məhdudlaşmır, Lailə xan. Zaman keçəcək, aha, nə ilə? Bağçaya da gedirdi, bağçada da. Heç kimdən heç nə alıb yemir. Elədir. Yeməkdən də əlavə də insanlarda da həmişə, məsələn, filankəs köçdü xoşuma gəlmir dostluğa, filankəs dəcəldi xoşuma gəlmir. Hər adama bir mızıqçı deyir ya, hər adamda bir mız tapır adam. Çünki o qədər seçicidir ki, qidaya qarşı da seçicidir, geyimə qarşı seçicidir, dostluğa qarşı. Bu əslində obsesiv kompulsiv pozuntu, bunun xüsusi terapiyası var. Neuropsixoloji möcüzə və aparatlarım deyirəm. Qəşəng aparatla anam onu müalicə edəcək, bir də psixoloqla. Dolaşan, narahat edən, təkrarlanan fikirləri gələn onu yığacaq. Gələn dəfə gələndə Xəzərin mətbəxindən yeməklər gətirəcəm. Yedisə bizdə alınır. 20 günə çox demirəm. 20 günə mayın axına gətirərəm sizi gözləyirəm burada. Yaxşı mı? Alqışlarla gözəl belə təriflər eşidərəm. Deyərsən ki, dolma yeyir, hər şey yeyir. Can, inşallah, inşallah. Təşəkkür edirəm.